Hoş gördük əziz izləyicilər. Koronavirus dönemi ölkədə bir də ziyalıların ortaya çıxması üçün, ziyalıların müəyyən edilməsi üçün bir barometrə çevrildi. Əslində, koronavirus dönemində biz gerçək ziyalıları tanıdıq. Nə baş verdi? Hətta mart ayından bugünə qədər baş verən proseslərdə ziyalı adını daşıyan, qələm sahibi olan Azərbaycanın ictimai-siyasi həyatında tanınmış insanlar, Azərbaycanın elm, incəsənət sahəsində tanınmış insanların reaksiyalarından cəmiyyət razı qaldı mı? Və nəhayət, yasamal olayları, polis zorakılığı və yenə də ziyalıların reaksiyası. Hansı adekvat idi, hansı adekvat deyildi? Bax, bugün baş verən olaylar və ziyalıların reaksiyasından danışacaq. Məhz yasamal olaylarında ən adekvat, ən vicdanlı, ən nümunəvi mövqe sərgilənənlərdən biri də tanınmış yazarımız Aysel Əlizadə idi. Aysel xanım bugünkü verilişimizdə qonağımızdır. Aysel xanım, hoş gördük. Hoş gördük. Aysel xanım, bəlkə bu sualla başlayaq. Ölkədə nə baş verir sizcə? Bir ziyalı mövqeyini eşitmək istəyərdim. Bu ağır sualdır. Ölkədə nə baş verir? Biz bir sualın cavabı... Məsələ, koronavirus dönəmində baş verənlər kontekstində dəyərləndirsək. Bax, yasamalda baş verənlərdə sizin mövqeyinizi aşağı-yuxarı bilirik. Yəqin kanalın izləyiciləri üçün də maraqlı olar. Artıq siyasi və ictimai fəallar yox, insanların yataq otağına qədər polis baskın etdi və çox az sayda ziyalı bu məsələyə reaksiya göstərdi. Sizcə, hakimiyyətin bu addımda məqsədi nə idi? Bax, mən bunu eşitmək istəyərdim ilk öncə. Əvvəlcə, onu demək istəyirəm ki, qəribə bir hal yaranıb. Hər hansı bir ədalətsiz səhnənin, mənzərənin, hadisənin şahidi olanda artıq ictimai fiqurlar, o ziyalı dediyiniz kəsim, ki mən çoxunu ziyalı hesab etmirəm, siyasi xadimlər, ictimai aktivistlər, bu hansı komandanın işidir və məqsəd nədir kimi sualla əlləşirlər və ona görə də obyektiv münasibət bildirə bilmirlər. Yəni, konyunktur yanaşma. Əlbəttə, sən bir hadisə baş veribsə, ona öz prizmanla, öz insanlıq ölçülərini... Əlini qoy vicdanın üstünə danış. Hədə, yəni, niyə beynimiyoruz sanki? Öz insanlıq ölçülərindən yanaşanda nədirsə həqiqət sənin üçün? Odur. Mən sizə çox maraqlı bir şeylər danışacağım. Bəlkə də sensasiya olacaq. Lütfən. Bu canlı yayını edəndən sonra mənə sayısız hesabsız insanlar zəng vurdular. Siz bilirsiniz, mən 3 ay ərzində karantin dönəmində ümumiyyətlə suskunluq mövqeyi tutdum. Çünki karantindən öncə mən yazı yazdım. Kifayət qədər də səsküyə səbəb olan bir yazı oldu. Hökumətə, dövlətə özümü tutub dedim ki, məsələnin ciddiyyətini insanlara izah edin. Paxlava gətirdik, nə bilim, oynadıq, nə bilim, flashmob keçirdik falan. Bu əla, çox yaxşı şovdur. Amma məsələ çox ciddidir. Bizim mətbuat deyir ki, Rusiyanın hər hansısa bir fantasi yazıcısı var. Onun sözlərinə görə pandemiya deyil bu, bioloji silahdır. Çox maraqlı. Aysel xanım, niyə bu duruma düşdü bizim cəmiyyət? Axı, biz bunu haqq edirdik mi sizcə? Bəlkə o dəyərlər müstəvisində çox vaxt bu sözə eşitdik ki, var. Hər xalq öz düşdüyü duruma layiqdir, cəmiyyət özü seçir, öz yolunu falan. Belə deyil. Ölkədə baş verən bütün hadisələrə cavabdeh bir tərəf var, o da dövlətdir. Dövlət formalaşdırır. Mən sırağa gün bir nəfərlə danışırdım burada. Çox, yəni, ziyalı özünü sayan və ziyalı dediyimiz çox adamla neçə gündür söhbətlərimiz olur. Deyirlər ki, siz bir söz işlətmişsiniz ki, xalq körpədir. Onu yetişdirən, o həmişə körpədir. Ona nə ötürəcəksən də onu öyrənəcək. Deyirəm ki, mən onu... Xalq həmişə körpə qalmalıdır deyə kontekstdə deməmişəm. Dövlət xalqı yetişdirib böyüdür. Böyütməyəndə o körpə qalır. Hər cəmiyyətdə dəlliyi müəyyən eləyən hakimiyyətlərdir. Bəli, sən ona nə ötürürsənsə, bir var sən sərf eləyir onun körpə qalmalı. Çünki körpəyə nə desən, o gücsüzdür. İdarə etmək rahat olur. Bəli, bir də var sən istəyirsən körpən böyüsün, güclənsin. İstəyirsən, təşəbbüs göstərsin. Bu tamam ayrı məsələ. Bir hadisə baş verib, Rüfət bəy, çox dəhşətli bir hadisə baş verib, insanların evinə giriblər.
insanların səhər tezdən bütün hüquqlarını pozublar, qanunu, hüquqlarını pozublar. Həm qanun ayaq altına atılıb, həm dəyərlər ayaq altına atılıb. Hər şey. Hər şey, yəni. Hər şey. Və biz bu mənzərəni görmüşük. Həmin an, mən düşünmədim ki, görəsən bu mövqeyi sərgiləsən, vilayət müəllimlə münasibəti bozular mı? Hə, bu çox önəmli yanaşmadır. Düşünmədim ki, görəsən mən tənqid etsəm polisi, vilayət müəllim mənlə düşmənçilik etməz ki? Düşünmədim. Çünki mən əminəm ki, vilayət müəllimində xanımı varsa, bacısı, qızı evə gedəndə ona sual verib ki, o nə idi? Əminəm buna. Qadınlar hadisələrə biraz fərqli açıdan baxırlar. Polis, həyat yoldaşı olan rəfiqələrim, qohumlarım, qadınlar, hamısı gərginlik keçirdi bu neçə günü. Biri mənə zəng vurub, heç vaxt siyasi atmosferdə olmayan, siyasi proseslərə qarışmayan bir insan, bir qadındır. Həyat yoldaşı polisdir. Hər ikisinin ayrı-ayrı kariyerləri var. Deyir, 4 gündür mən o adamın başının ətini yemişəm ki, siz bunu necə eləyə bilərsiniz? Adam mənə deyir ki, bunu mən etməmişəm. Deyir, nə olsun, sənin aid olduğun struktur eləyib. Siz bu yükün, bu rəzalətin belə altından necə çıxacaqsınız? Mən necə gedim insanlara deyim ki, mən polis həyat yoldaşıyam? 4 gündür qadın özünə gələ bilmir. Heç vaxt ictimai sektorda olmayıb. Qarışmayıb. Ümumiyyətlə, ölkədə bum yaransın, onun xəbəri olmur. Görün vəziyyət, çünki bilirsiniz necə, insanlıq damarımıza toxundu bizim. Mənə maraqlı deyil bu hansı komandanın hansı komandaya qarşı ajotajdır. Aysel xanım. Mənim vətəndaşım təhqir olunub. Şübhəsiz. Deməli, belə bir fikirlər var ki, polis insanları qorxutmaq istədi. Xof yaratmaq istədi bunu. O da var, amma tək o deyil. Amma siz necə düşünürsünüz? Bax, əgər bu ölkədə analar səssiz qalmadılarsa, mən cəsarətlə deyə bilərəm, əhalinin 80-90% bu məsələni qınadı. Bu və digər şəkildə qınadı. Əksəriyyət qınadı. Əlbət, qınamayanlar, insanlar sarsıldı, qınamaq. Gerçəkdən, şok yer. Deməli, insanlarla bu cür rəftar etmək olmaz. Və bu mesaj yersiz mesaj idi. Yəni, əgər əhaliyə, əgər ölkənin fəal kütləsinə bu mesajı vermək istəyirdilərsə, uğursuz mesaj idi. Ölkənin fəalı mən qorxmadım. Məndə ikrah yarandı. O gün canlı yayımda da dedim. 3 aydır sakit oturub kitabımı yazırdım. Mən dövlətin işinə qarışırdım. Çünki mənim işim deyil. Mən dövlət işçisi deyiləm. Lazım onda ziyalı mövqeyi tələb olunursa ortaya qoyuram və salam. Mən qorxmadım. Mən dəhşətə gəldim. Nə qorxuya qorxacıyıq? İnsanları qorxuyla idarə etmək bilirsiniz nə görürəm mən? Əgər həqiqətən də dediyi deyildi kimi, həqiqətən də xanımın islahatçı komandasına qarşı təxribat idisa, mən gördüyüm bir gerçəklik var. Sanki ölkə rəhbərliyinə mesaj ötürülür ki, vətəndaşlar, biz olmasaq sizi devirərlər. Biz görün vətəndaşlar, bəhşidir bizim üstümüzə zibil atırlar, polisə qarşı çıxırlar, polis dövlət deməkdir. Baxın, ilk açıqlamalar nə oldu? Ayrı-ayrı adamların o öz aləmlərində çox bilmiş mesajları ki, polis atılmış kağız, dövlətə atılmış kağızdır. Müharibə şəraitində polisə zibil atmaq, bomba atmaq kimi bir şey. Bəli, necədir? Bu qədər primitiv yanaşma olar mı? Bunlar elə gəlir ki, oradan vətəndaş etiraz edibsə, onun həm vətənini elə sürüb aparmaqlarına. Oradakı polisi şəxsən tanıyır, ondan qərəzi var. Yox, adamı tanımır. Bilmir kimdir. Şəxsi qərəzi yoxdur. Ehtiras formasıdır. Karantin dönəmində sən onun məhləsindən, qonşusunu, əzizini, evinin ailəsində üzvünü aparırsan, özündə deyirsən ki, karantin dönəmində təmkinli olmalı, hamımız evdə oturmalıyıq falan, amma gəlib məhlədə belə bir sabotaj yaradırsan, İnsan reaksiya verir təbii olaraq, adamlardan dəmir olmağı gözləmək olmaz. Sən bu insanları qıcıqlandırsa, sonra o zibil atmayan və yaxud atıbsa, sən bunu necə müəyyənləşdirmirsən? Atıbsa, niyə onu mədəni şəkildə həll etməmsən? İnsanların evinə girirsən, umunu çəkirsən, səs... Bu xalqa gözdağından başqa bir hakimiyyətə mesajı idi. Dövlət başçısına... Aysel xanım, həmin... biz sizi qoruyuruq bu vəhşilərdən deyirlər. Halbuki o adamlar sadə vətəndaşlardır. Mən
çok açık bir şey demek istiyorum. Bundan o tarafı olmur. Evimize giribler, bizi alt paltarında çıkardıklar. Ben düşünmürüm ki o her hansı bir yad oğlandı. Azerbaycan vatandaşıdır. Benim için Azerbaycan bizim gözümüzden salmağa çalışırlar illerdir Fethi Bey vatanımızı. Güya bu vatan en axırıncı yerdir. Güya biz Azerbaycanlılar en axırıncı xalqıq. Güya biz her şey laqeydik. Belə deyil. Biz ne kadar sıxılırıqsa bir o kadar içimizden cesaretli insanlar çıkır. Bu Azerbaycan xalqının Aysel Əlizadəsi var. Qorxmuram, sözümü deyirəm. Qorxacaq bir şeyim de yoxdur. Çünkü həqiqətin insanların, insanlığın yanındayım. Cinayet işletmirəm. Əxlaqsızlıq etmirəm xalqıma qarşı, talamıram, büdcəyə əl qoymuram, heç kimin hüququnu, haqqını bozmuram. Mən xalqımın hüququnu müdafiə edirəm. Və əgər o mesaj varsa ki, cənab prezident, biz sizi qoruyuruq, bu xalq vəhşidir onlardan, yalandır. Böyük bir yalandır. Bu xalq özü, öz dövlət başçısının yanında olub. Heç kəs ondan qorumayıb onu. Bu xalqı heç kəs illərdir qızışdırıb çölə çıxarda bilmir. Çünki xalq təhtə şuurda instinktiv olaraq başa düşür ki, onu qızışdırmaq istəyirlər. Başa düşür ki, ondan istifadə edirlər, bu həqiqi inqilab filan deyil. Həmişə, bilirsiniz, xalqlar gəlir bir nöqtədə inqilab edirlər. Bir payız axşamı deyilənlər belə inqilaba çağırışlar oldu, yəqin onlara işarə edirsiniz. Onlar hamısı sabotajdır və xalq toplum bunu bilir. Ona görə də bu xalq öz dövlətini və dövlətinin başçısını özü qoruyub. Kimsə yalandan deməsin ki, biz sizi xalqdan qoruyuq. Xeyr, dar ayaqda yenə xalq qoruyacaq onları, mən sizə deyim. Amma xalqın da qədrini bilmək, xalqın da hüquqlarını əzmək olmaz. Bu açıdan baxanda xalqın qədrini bilmək. Çünki xalq ac qalır, dözür, anlayışla yanaşır. Xalq karantin dövrü olur, dözür. Xalqın torpağı əlindən alınıb, ona deyirlər, gözdə, vaxtı çatanda alacaq, gözləyir. Aprel döyüşlərində ərdəm sərgiləmək lazımdır, çıxır küçəyə. Xalq daha neyin əməlidir? Mən belə başa düşürəm ki, Aysel xanım, bayaq dediniz ki, bu xalqın... Bağışlayın, üzr istəyirəm, mən yenə emosional danışıram. Çünki mən həqiqətən ölkəmdə... Biz siz dünyanı gəzirik, başqa ölkələri görürük. Üzr istəyirəm, Rüfət bəy. Yəni, gedib bir Nidir, Hollanda, Niderlandlıya, bir İsveçrəliyə desən ki, polis girdi, belə heç bir günahı olmayan. Mən də ona qayıtmaq istəyirəm. Aysel xanım, bayaqlar qeyd etdi ki, mən Aysel oğru deyiləm, quldur deyiləm, hakimiyyətdən asılılığım yoxdur. Mən bir ziyalı mövqeyi sərgilədim. Bəzən bizim cəmiyyətdə ziyalı elə çox talınmış titulları olan, xalq artisti, akademik. Əslində, ziyalı vətəndaşın haqqı tapdananda onun hüquqlarını müdafiə edə bilən, xalqın haqqı tapdananda onun fəryadını qoparan mənim şəxsi, belə deyək, kriteriyam budur ziyalı haqqında. Ziyalı budur. Ziyalı qalaq-qalaq kitab yazmaqla ziyalı formalaşa bilməz. Ziyalı vicdanlı olmalıdır. Elə deyil mi? Mən sonuncu kitabımda Qızlar Ağlamaz. Qadınlarla bağlı, qadın hüquqlarının pozulmasına bağlı yazdığım kitabda bu mövzuya toxunmuşam. Oxumuş adam, yaxşı adam demək deyil. Çox doğru. Bilgili adam deməkdir. Bilgili, məlumatlı. Yaxşı adam doğulursan, vicdanla doğulursan. Bu ya var, bir siz necə deyil. Biz saçımızı rəngi ilə, gözümüzü rəngi ilə doğuluruq. Vicdan da belədir. Biz onu rəngi ilə doğuluruq. Onun rəngi ya işıqlıdır, o zaman olursa ziyalı, ya da qaranlıqdır. Çox gözəl. Biz aprel ayında qəribə hallar yaşadıq cəmiyyət olaraq. Azərbaycan, mən onunla bağlı da verilişimizin irəliyən dəqiqələrində sual verəcəm. İndi Azərbaycanda başqa ölkələrə nisbətən ilk aylarda koronavirusla bağlı göstəricilər ürək açan idi, yəni problem lokallaşdırmış problem idi, amma artıq Türkiyə, hətta iyul ayının birindən şadlıq saraylarını belə açmağı düşünürkən Azərbaycanda yenidən problem yarandı. Bu da insanlar ictimaiyyət danışır bunu, indi deyəcək. Mən onu ziyalı mövqeyinə gətirmək istəyirəm ki, bax, tələskən mövqeyi gerçəkdən yalnız məddahlıqla məşğul olan bəzi ziyalılar ad da çəkə bilərəm. Hörmətli Profesör Nizaməddin Şəmsizadə aprel ayında ölkə prezidentinə milli qəhrəman adı verilsin. Sonra bu ideyanın arxasında dayanan onlarla, məsələn, tanınmış, siz demişsən, oxumuş adamlar oldu. Digər tərəfdən çox tanınmış səhnə ustamız Afaq xanım xalqa qarşı o ifadəni işlətdi və birmənalı şəkildə qınandı. Bax, bəlkə də hakimiyyətin bu olayda da hesabladığı o idi ki, bax, həmin o
oxumuşlar, mən indi ziyalı deyə bilməyəcəm. Yəni inciməsinlər mənim. Həmin o oxumuşlar bəlkə də bu məsələdə yenə də zibil atanı qınayacaq idilər. Nəinki onun evinə, yataq otağına basqın edilən polisi. Bəlkə hesablamalarda səhv elədilər bunu əmrini verənlər. Necə düşünürsünüz? Polislərin içində özlərini, mən küçədə polislər gördüm o hadisədən sonra. Adamın üzünə baxmağa utanırdılar. Eləmi? Əlbəttə, onlar hamısı elə adam döyən deyil ki. Onların içində, yenə deyirəm, mənim qohumlarım var, uşaqlıq dostlarım var. Bizim ətrafımızda, sahəmizdə nəzarət edən polislər var. Hamısı dəli deyil, vəhşi deyil. Belə bir şey yoxdur. Polis, bilirsiniz, mən bir dostum Türkiyədə polis akademiyasında oxumuşdu. Deyir, bizə orada o qədər deyirdilər ki, sən bir türk albaysın, türk komandansın, türk askerisin. Bizdir özümüzü əjdaha kimi hiss eləyirdik ki, biz qüdrətli, biz dövlət, bizik. Biz vətəndaşın hər probleminin yanında olmalıyıq. Ondur, gəldim burada mənə dedilər ki, get filan kəsə torbatı, get filan kəsin cibinə nəşə at, tutaq onu, hamı yox. Amma deyənlər oldu, deyir, mən o qədər sarsılmışdı, depresiyadan çıxa bilmirdi. Polislər... Polis sistemində işləyən o uşaqlar rəislərlə bu sözləri eşidəndə, onları ən ləyaqətsiz işlərə məcbur edəndə, onlar düşünürlər ki, mən nə alçaq işləyəm. Hə də alçaq işləyəmsə, o zaman gedib adamın yataq otağına da girə bilərəm, adamı alt paltarımda çıxarda da bilərəm, adamı döyə də bilərəm. Çünki o fikirləşir ki, o çox aşağılanır. İmtina edə bilməzlərmi? Yox, ona işini o cür təqdim edirlər. Deyirlər ki, sən şərəfsiz işləsən, sən ən ləyaqətsiz hərəkətləri eləməlisən. O niyə imtina eləsin? O düşünür ki, polis bunu edə bilər. İndi... Mən də deyirəm ki, polis bunu edə bilməz. Çünki polis çox ləyaqətli bir görəvdir. Dövlət keşikçisidir, vətəndaş keşikçisidir, hüquq mühafizə işçisidir. Belə bak, Türkiyədə terrorizmə qarşı mübarizədə nə qədər polis şəhid olur? Sən bir türk polisisən, sən bir türksən, sən bir iqidsən, sən insanı gedib... Əzə bilməzsən, sən əzirənin yanındasın. Şübhəsiz. O, sən, o mənim polisim deyib, qırılı gəzməlidir. Bilirsiniz, bu sistemin içində, polis sistemin içində elə oğlanlar var ki, daha çox bizə polislər oğlanlar da, əlçən, mən buna da qarşı istəyirəm, qadınlar da olsun, polis qadınlar. Çünki qadınların problemi olanda onlarla daha rahat olur. Çox az sayda var. Hələ çox azdır, artmasını arzulayıram. Mən elə polislər, bilirsiniz, qızımı aparırdım, şəhərin mərkəzində oxuyurdum. Orada oğlanlar dayanırdı, deməli, mərkəzdə Aznev dairəsi deyirik. Onlar, o 3-4 nəfər oğlan, hər dəfə insanları keçirdirdilər. Hər dəfə bir yaşlı görən kimi özləri yolu keçib, heç kəs onlara xüsusi göstərir, vicdana göstəriş vermək olmur. O adam elə adamdır. O başa düşür ki, o polisdir. O ətrafda hər şeyə cavabdehdir, o yaşlı qadını da keçirtməlidir, bu xanıma da kömək etməlidir, o bəyəfəndiyə də yardım etməlidir, çünki o polisdir. Bəli. O dövlətin təmsil, o qədər ciddi yanaşır və həqiqətən bu ləyaqət simvoludur polis bir dövlətin. O ləyaqətsizliyə məcbur edilə bilməz. Və? Sındırırlar bu olanları. Olmaz. Aysel xanım, və 11 ailənin, belə deyək, gerçəkdən ciddi travmalar yaşandı. Bəli. Mən deyirəm ki, bütün cəmiyyətə travma yaşandı və özəlliklə 11 ailənin, mən dünən də siz paylaşım etmişdiniz, o ximiterapiya, kimyəvi terapiyadan çıxmış qadın ağlayaraq danışırdı. Bax, onların cavabını necə verir? Biz ziyalı kimi bu məsələdən çıxış yolunu nədə görürsünüz? Əvvəla, bizim ölkədə komitə var, Allah qorunasa. Ailə, qadın, uşaq problemi. Uşaq, qadın komitəsi. Biz nəhayət bu komitənin... Ciddi fəaliyyətə getirir. Bilirsiniz, mən başa düşürəm, Bahar xanım da istəmir ilahiyyət müəllimin münasibətlərini pozsun, amma mən əminəm ki, Bahar xanım bir normal insan kimi, bir qadın kimi, bir komitə görəvlisi kimi ilahiyyət müəllimdən bu barədə danışsa, onlar anlaşarlar. Bu ailələrə psixoloji yardım, bu ailələrdən üzrxahlıq, dövlət vətəndaşından üzr istəməkdən qorxmaz, dövlət çox güclü olmalıdır. Ancaq zəif adamlar üzr istəməkdən qorxurlar. Deyir ki, sarsılar nüfuzum. Özünə əmin adam, niyə üzr istəməkdən? 10 dəfə üzr, müdriklər niyə üzr istəməyə təbliğ ediblər? O qədər güclüdürlər ki. Deyir, müdriklik, böyüklük, güclü olmaq, üzr istəməyə bacarmaq, zəhmət olmasa deməyə bacarmaq, geri çəkəlməyə bacarmaqdır. Çox böyük bir yanlış oldu. Çox böyük bir yanlış oldu. Bütün insanlar sarsıldı.
Yaxın adamlarım var, 4 gündür təzyiqi düşmür qadının. Normal insanlıq halıdır. Kimyoterapiya alan bir qadının gəlib evindən, ərinə aparsa, adam kiraya qalır. Kiraya qalır, evi də yox. Adam kimyoterapiya... Bu adamlar, onu eləyən adamlar bilirlər kimyoterapiya almaq nə deməkdir. Mənim çox yaxın adamım kimyoterapiya alır. Hər dəfə o terapiyadan sonra bir həftə ağrıdan ölür. O qədər ağrılıq. Mən yaşamışam, çox yaxın adamım. O adamlara stres olmaz. Biz ona hamımız deyirik, əla, hər şey gözəl, qətiyyən, onun nazıyla oynayır. O adam bu stresin altından necə çıxacaq? Bu nə deməkdir? Bunu necə eləmək olar insanı? Sən evə girirsən, görürsən, burada saçı tökülmüş qadın var. Demək ki, kimyoterapiya alır. Sən necə bunu edə bilirsən? Və deyirlər bizə ki, dövlət filan, insan, dünya dövlətləri artıq insan mərkəzçi idarəçiliksinlə çoxdan keçiblər. İnsan olmayan yerdə dövlət kimə lazımdır? Kim idarə edəcək? Doğru. Kimin dövləti olacaq? İnsan olmayan yerdə dövlət kimə lazımdır? Bu hakimiyyət kimə lazımdır? Və mən də deyirəm ki, anlaşıb o ailələrə yardım etmək, necəsə onlardan üzr istəmək, bütün xalqın qarşısına çıxıb Daxil İşlər Nazirliyinin sözcüsü, təmsilçisi desəydi ki, bəli, Azərbaycan polisi bu deyil, orada bizim nümayəndələrimiz çox yanlış işlər görüblər, yanlış əməliyyat idi, üzr istəyirik vətəndaşlarımızdan, biz onların yanındayıq, arxasındayıq. Onlar bizə güvənə bilərlər. Biz bu səhvimizi düzəltmək üçün əlimizdən gələni edəcəyik. Nə boyda dəstək alardılar? Şübhəsiz. Bunlar deyir ki, biz desə üzr istəyirik. Cəmaat ayağa qalxıb bizim üstümüzə gələcək. Prezidentə və nümunəyə çevirəcək. Belə şey yoxdur. Cəmaat ayağa qalmaq istəyəndə nə üzrə baxır, nə ona baxır, nə buna baxır. Biz neçə illər Qəddafi deyirdi ki, mən hara gəlmişəmsə, orada bir çadır açıb orada yatmalıyam. Ay qardaş, bu Avropa ölkəsidir, bu şərq ölkəsidir, burada belə şey yox. Nə atel, nə bir şey. Elə bilirdi ki, 40 ildir çadır açır. Daha 40 ildir açacaq. Olmadı. 41-ci ildə çadırına bağladılar, onu göndərdilər. Bəli, ey damar. Bilirsiniz, lazım deyil Azərbaycan hökumətindən o obrazı yaratmaq. Elə deyil. Postada o da səmimi deyil. Deyil. Bəli. Deyil. Məsəl bizim, bizim dövlət başçımız Qəddafi deyil, ondan Qəddafi düzəltməyə çalışmasınlar. Deyil. Yanlışlar ola bilər, qüsurlar ola bilər, idarəçilikdə problem ola bilər, amma Qəddafi deyil. Ona görə, bilsiniz, mən bunu çox səmimi deyirəm, amma mən onu görürəm ki, o obrazı yaratmaq istəyirlər insanlarda, xov insanlarda. Xalq səni sevmir, sənə qarşıdır, biz qabağını alırıq. Bu da bir diktatordur burada oturub, ondan da sizi qoruyuruq. Belə bir gərginlik qarşılıqlı yaradıblar və bunlar saxlayır, belə bıraxsalar əllərini girəcək bir-birinə. Elə şey yoxdur. Azərbaycan xalqı nəyin necə olmalı olduğunu, necə getməli olduğunu çox yaxşı bilir. Nələrdən keçdik? Tank qabağına getdik. Neçə dəfə dövlət başçımız dəyişdi. Nə sistemlərdən keçdik? Nə dönüşlər adladıq? Adladıq, bunu da adlayacaq. Çox təşəkkürlər Aysel xanım. Bugün biz hörmətli yazarımız Aysel xanım Əlizadə ilə son, özəlliklə koronavirus dönəmində ziyalı mövqeyini danışdıq, müzakirə etdik və mən elə gəlir ki, Aysel xanımın son davranışları baxmayaraq ki, gəncdir, amma bütün çoxsaylı Azərbaycan aydınları üçün, ziyalıları üçün də bir də örnək idi. Ona görə biz Aysel xanımı bugün verilişimizə dəvət etdik və ölkəmizi problemlərini Aysel xanımla bir araya qoyduq. Çox sağ olun Aysel xanım. Sağ olun. Təşəkkürlər. Çox sağ olun. Sağ olun əziz izləyicilər.